Satılan sensen ha. Rədd ol özün buradan ha. Sən səhv salmısa Bakına buradır. Rədd ol özün buradan bax. Baba, cındır özün sən. Nə daxilisən? Hə? Nə daxilisən? Sən o dediyin sözü qələ almaya cavab verə biləcəksən? Bəxtiyar acı. Bəxtiyar acı. Sən kimsən? Vətən üçün. Yox, sən nə edirsən vətən üçün? Mən vuruşdum. Sən nə edirsən? İlham Əfrasov gedirsən. İlham aldı Qarabağı verdi. Bu nə? Kim aldı? Yarın adı İlham aldı. İlham gidib vuruşub. Azərbaycan gənclər gidib vuruşub. Ordunun başqası kimdir? Yoxan söydün. Sən pox yersən. Sən pox özün yersən sən. Çək də çək çək. Ki az səviyyə əməkdaşlardır, Azərbaycan punta çək çək, sən məni çəksən, mən də səni. Cındırsan özün sən. Sən cındırsan, sən Azərbaycanla buranı səhv sala bilməzsən. Azərbaycan adını batıran sənsən. Sən kimi yaltaqlar yaltaqlanırsınız bilək. İlham Əliyevi qoruyun. Sən kim oxşusan? Rədd ol özün burdan, hə? Sən... Sən məni qova bilməzsən, hə, burdan? Çək, çək, kimə verəsən? Mənim kimi rədd ol, deyirəm mənə. Sən kimsən, hə, mən rədd ol deyirsən, hə? Qəhbə sən kim olur, fahişə? Bax, Aztəvənin peysəlləri. Aztı, bana sikdir özüm burdan mənə. Dedim və sənə? Sən batırır, sən kimlə batırır? Sən kimlə batırır, bax? Sən kimlə yaltaq, dal yalayanlar? Cır özün, hə, burdan, hə? Səhv salmıyor, bura Bakı deyil, bax, buna bax, buna bax. Hələ bir Bakı deyə burasən, Bakı deyil, hə? Almanya'da bu. Provokatör. Ya. Provokatör. Baba ne soktu içine bak. Bakı değil, Bakı polisi değil sen için.